Salam dostlar, salamlayıram hər birinizi. Deməli uşaqlar, bu günləri video məndə olacaq KuCoin barəsində. KuCoin ilə biz Quotex-ə depozit eləyəcəyik. Çünki çox adamlarda bizdə Binance üçün xarici pasport yoxdur və ona görə də məcburi şəkildə başqa bir brokerdən istifadə eləyəcək. KuCoin də normal bir brokerdir. Yəni düzdür, özüm orada ticarət eləmirəm, amma yəni statistikaya görə gözəl brokerlərdən biridir dostlar. Fərq eləmir, onsuz da biz bu brokerdə ticarət eləmirik hal-hazırda. Futureslərə keçəndən sonra isə əlbəttə ki göstərəcəm hamısını. Futureslərdə biz ticarət eləyəndə o da qarşıda olacağı bir proyektdir. Amma hal-hazırda aşağıda gördüyünüz bu yaşıl rəngdə KuCoin-dir dostlar. Bu bizim brokerimizdir, hansı ki biz bunun vasitəsilə Quotex-ə depozit eləməyi öyrənəcəyik dostlar bu günləri. Video sona qədər bax, çünki nəyisə qaçırda bilərsən. Deməli belə, bu platformaya mən aşağıda link saxlayacağam ki qeydiyyat keçə bilərsən. Qeydiyyat çox asandır, adə email-lə keçirsən, yəni onu hər kəs bilir, onu da göstərmirəm. Hal-hazırda göstərəcəm necə burada bu brokerdən dostlar şəxsiyyəti təsdiq eləmədən bizdən kriptovaluta ala bilərsiniz, yəni müraciət edə bilərsiniz Milyonarisi səhifəsinə, yəni Instagramda, o da videonun altında var. Bizdən də kriptovaluta ala bilərsiniz, çünki elə hallar olur ki bizdə də olur kriptovaluta Quotex-ə depozit üçün. Və dostlar, özünüz də istəsəz, yəni kart vasitəsilə depozit eləyə bilərsiniz bura, problemsiz. Onun üçün sadəcə şəxsiyyət vəsiqəsi ilə qeydiyyat keçməyiniz kifayət eləyir. Baxaq görə video gedirmi? Aha, gedir. Telefonda göstərəcəm, çünki dostlarımız çoxları telefonla istifadə edirlər və telefonda daha kompakt və rahat şəkildə göstərim ki, hamıya aydın olsun. Çünki telefon hamıda var, kompüter hamıda yoxdur. Aha, deməli dostlar, burada ortada biz görürük ki Buy Crypto yazılıb. Buy Crypto düyməsinə basacağıq biz. Buy Crypto düyməsinə basırıq. Burada görürsünüz belə bir necə deyirlər, pəncərə çıxır və bu pəncərədə biz kriptovalyutanı alacağıq. Burada isə satmaqdır dostlar kriptovalyutanı. Bu barədə danışmıram bu günləri mən. Sadəcə almağı danışıram. Əsas biz almaqdır. Çıxarışda isə müraciət edirsiniz. Biz özümüz o valyutanı sizdən alırıq. Yəni həmən o çıxarış elədiyiniz valyutanı sizdən özümüz alacağıq problemsiz. Yəni bizim özümüz 100 tetr alırıq. Deməli belə, əgər lazım olmasa onu da yolun göstərəcək, yəni exchange-dən çıxardacaqsınız. O heç bir problemi yoxdur dostlar, o ən asan işdir, o əsas depozit eləməyi öyrədək biz sizə. Deməli dostlar, burada görürük ki seçirik biz xana dollar, USDT-tr, çünki biz USDT-tr alacaq. Əgər burada başqa şey Bitcoin dayanıbsa sadəcə basırsınız valyutanın üstünə və dəyişirsiniz. Onsuz da 3 dənə valyuta var burada, Ethereum, Bitcoin birbaşa almaq üçün. Burada isə dollar qoyuruq, çünki dollar olacaq bizdə məzənnə. Fərqi yoxdur, sizdə AZN kartı da ola bilər, avtomatik olaraq konvertasiya keçəcək, bu barədə narahat olmayın. Biz bizdə necə ki 100 dollar depozit edirik biz ilk başlamaq üçün. Bura yazırıq, deməli məsələn 100 dollar eləyəcəksə burada da konvertasiya problemləri olur. Problem deyil, sadəcə görək bizə nə qədər depozit. Aha, 106 dollar depozit elədikdə biz 102 dollar bizim balansımıza oturacaq. 105 eləsə görək nə qədər oturacaq. 101. 101 bizə bəs eləyir, çünki 1 dollarda komissiya bizdə gedəcək pulu göndərməyə Quotex-ə, çünki bu TRC 20 ilə göndərəcək və burada da bizdən komissiya tutulur. Bunu bir ayağı yeri buraxmaq üçün 106 eləyin, 1 dolları qoy artıq olsun, həmişə nəsə eləyəndə bir nəsə artıq eləyin ki dostlar, sonra nəsə bir problem çıxmasın sizdə, çünki 101 göndərəcəksiniz və orada komissiyanı göstərəcək. Məsələn, buy yüzdə basırıq. Buy basdıqda görürük ki burada bank kartı var və başqaları var. Bizə lazımdır hal-hazırda bank Visa Mastercard lazımdır bizə. Dostlar, nəzərinizə çatdırım ki əvvəlcədən necə deyirlər, burada sizdə bəli dostlar, burada deməli Visa Mastercard seçirik. Bunu yığışdıraq aşağıda.
Mastercard'ı seçəndən sonra dostlar biz de burada istəyəcək verifikasiya. Çünkü biz kartla depozit eləyiriksə bizə verifikasiya eləmək lazımdır. Verifikasiya çətin deyil, hal-hazırda göstərəcəm. Görürsünüz, mən özüm də eləməmişəm. Çünkü eləməyə ehtiyacım yoxdur dostlar. Mən kartla bura depozit eləmirəm. Eləsəm lazım olsa eləyərəm. İndi gələcəkdə, amma indi bu dəqiqə mənə lazım deyil deyə. Çünki mən Binance-dan istifadə edirəm. Binance mənə hər cəhətdən yəni rahatdır və çoxdan 4 il olar mən istifadə elədiyim brokerdir. Ona görə də başqa brokerlərə hələ ki ehtiyac duymuram dostlar. Amma bunu sizin üçün göstərirəm ki, siz də rahat bir iş görə biləsiniz. Burada dostlar, deməli, cancel, keçid aldıq həmən bu verifikasiya bölməsinə. Görürük ki, burada bizdən ölkəni istəyəcək dostlar. Ölkəni seçirik. Burada ən aşağıda olacaq Azərbaycan. Azərbaycan seçirik. Dostlar, burada adınızı yazırsınız. Məsələn, filan kəs yazdınız. Familiyanızı yazırsınız. Məsələn, Mamadov. Normal şəkildə necə var elə. Burada seçirik biz. Baxın. Identifika dokument tip. Burada seçirik ID kart. ID kart sizin şəxsiyyət vəsiqəsi deməkdir. Dostlar, şəxsiyyət vəsiqəsinin nömrəsini yazırıq bura. Nömrəni yazandan sonra dostlar submit eləyəcək. Submit eləyəndən sonra isə əgər bizdən şəkil istəsə, şəkili indi ekranda gördüyünüz kimi çəkirsiniz, hər tərəfləri görünən şəkildə göndərirsiniz həm qabaq tərəfin, həm arxa tərəfin. Selfie istəsə isə baxın belə bir selfie-ni onlara göndərirsiniz. Vəssalam. Submit eləyəndən sonra verifikasiya keçilir və rahat şəkildə öz kartınıza depozit eləyirsiniz dostlar. Kart nömrəsini yazırsınız və depozitinizi eləyirsiniz. Heç bir problemi yoxdur. Deyir nəzərinizə çatdırım ki, bank sizdən komissiya tutacaq. Yəni tutmaq məcburiyyətindədir. Yəni onlar komissiya tuturlar. Sonra indi Azərbaycandan söhbət gedir dostlar. Depozit oturandan sonra nə edirsiniz dostlar? Artıq sizin balansınızda USD Tether olur. USD Tether olanda deməli trade futures deyək bunu yığışdıraq buradan. Burada sizdə hesabda balansda pul olacaq uşaqlar. Pul olanda nə edirik? Biz withdraw düyməsi var. Yuxarıda görürsünüz ki, depozitdə depozit eləmək üçündür, withdraw-də withdraw çıxartmaq üçündür. Sadəcə gəlirik withdraw düyməsinə. Çıxarış eləyəcəyi biz USD Tether bizə lazım. Deməli dostlar, verifikasiyasız göndərirəm. Deməli alınırmış belə bir şey. Aha, heç verifikasiya keçmədim, üzr istəyirəm. Deməli, valid address yazılıb bura. Bu, deməli, bizim hara göndərəcəyimizdir. Bu dəqiqə mən sizə göstərirəm. Keçid alırıq birbaşa Quotex-ə, dostlar. Quotex-ə keçid alırıq. Burada basırıq depozit düyməsini yuxarıda. Depozit düyməsini basandan sonra seçirik. Burada USD Tether TRC20. Baxın, qırmızı rəngdə. Tether TRC20. Aha. TRC20-ni basandan sonra dostlar, burada bizdə 100 dollar depozit eləyəcəyik. Bura 100 yazırıq. Diqqətlə baxın. Sonra Expose bonus var. Bonusdan istifadə eləmək istəyirik. 100 dollar depozitə dediyim kimi 25 dollar bonus verəcək. Həmən aşağıdakı broker linki ilə keçsəniz bu bonusu alacaqsınız. Deməli, bonus düyməsini bastıqdan sonra biz basacağıq burada popalnenie, bu rus dilindədir, depozit sözü olacaq, basırıq. Aha, bastıqdan sonra görürsünüz belə bir adres gəlir. Həmən bu ortadakı qara rəngli yazılan adresi, oy hamısı basıldı. Deməli bu adresi kopyalayırıq dostlar. Aparıb qoyuruq həmən bura. Past eləyirik və salam, qoyuldu. Automatic Network seçildi. TRC20, Withdrawal Summa minimum 1 dollardır. Burada nə xoşuma gəldi? Yəni 1 dollarda göndərmək olur. Amma Binance-da belə şey yoxdur. Binance-da minimal 10 dollardır. Aha. Burada yazırıq dostlar. Görək bizdən nə qədər? Aha. 1 dollar komissiyası olacaq. Deməli, biz bura yazırıq dostlar 101. 101, çünki
100 yazsanız dostlar 99 yazıp çıxacaq, pul ilişib qalacaq ortada, nə o yana, nə bu yana. Ona görə də ki, artıqlaması ilə göndəririk. Artıqlaması ilə deyil, burada 1 dollar komissiyadır dostlar. Komissiya olacaq. Enter the remaker bu sözdür yazmaq istəyən. Onu yazmırsınız, heç nə yazmırsınız bura. Və salam, confirm eləyirik. Baxırıq bir daha, hər şey düzdür. Confirm eləyəndə yazır ki, bizdə bu dəqiqə balans yoxdur. Ona görə də necə deyirlər, bu dəqiqə alınmadı bizdə. Amma sizdə balans olduğuna görə əlbəttə ki, gedəcək. Adətən 15-20 dəqiqəyə pul oturur Quotex-ə. Amma əslində, qaydalarda yazıldığına görə 2-3 iş günü ərzində pul yatır hesaba. Belə dostlar, yəni bu qədər asan, heç bir çətinliksiz depozitinizi eləyə bilərsiniz artıq Quotex-ə, yəni çətinlik çəkmədən. Pulu da çəkəndə bura çəkəcəksiniz, həmən bu adresə çəkəcəksiniz. Sadəcə götürəcəksiniz, burada yuxarıda depozit sözü var, onu basacaqsınız, USD Tether. USD Tether sözünü basandan sonra burada yuxarıda seçəcəksiniz, görürsünüz, ERC20 yazılıb. O yox, TRC20 seçirik, çünki biz TRC20 ilə çıxartmışıq pulu. Sonra copy adresi eləyirik, götürürük adresi, buradan çıxırıq. Artıq biz, necə deyirlər, pul çıxartmağa gəlmişik bura. Gəlirik bura, VVD eləyirik, çıxarış düyməsinə basırıq. Və burada yazırıq nə qədər pul çıxardacaq onu və adresi də qoyuruq bura. Həmən oradan kopyaladığımız adresi qoyuruq bura və salam, potvrdit eləyirik və pulumuz gedir. Hal-hazırda bu hesabda pul yoxdur dostlar, test akkauntudur sizə göstərmək üçün. Aha, yəni bu qədər dostlar, götürün, işlədin, sərf eləyin özünüz üçün, necə deyirlər, yararlanın və nə sizə aydın olmasa, Instagramda milyonarisistə yazın, sizi məlumatlandıracaqlar. Qrupa da qoşulmaq istəsəniz dostlar, əlbəttə ki, yenə də milyonarisistə yazın və necə deyirlər, qrupa qoşulun, siz də bizlə bir yerdə ticarət eləyin ki, İlk öncədən sizə rahat olsun, sonra özünüz sərbəst ticarət eləyə bilərsiniz. Buyurun, təşəkkürlər vaxtınız üçün.